Bu videoda CryPTOHANDS proyektində necə 2 aya, cəmi 8 həftəyə 100 Ethereum qazanmaq olar, o haqda danışacağıq. Videonu diqqətlə izləyin, başlayaq. Gəlin qısaca ilk öncə smart kontrakt nədir, o haqda danışım. Smart kontrakt alqı-satqı əməliyyatlarını idarə edən kompüter alqoritmi deyilir. Smart kontraktın müsbət tərəfləri təhlükəsizlik, avtonomiya, yəni heç bir kənardan vasitəçi olmadan smart kontraktda yazılan əməliyyatları yerinə yetirmək olur. Və qənaət, vasitəçi olmadığına görə əlavə xərc də tələb olunmur. Əvvəlcədən yazılmış və sistemə blockchainə yüklənmiş smart kontrakt təyin olunmuş qayda üzrə bütün əməliyyatları yerinə yetirir. Təhlükəsizlik isə ondan ibarətdir ki, heç bir kənar təsir etmək olmur. Əgər smart kontrakt düzgün yazılıbsa, heç bir faktor yoxdursa, heç bir kənar təsir etmək olmayacaq və əvvəlcədən yazılan smart kontrakt öz qaydası üzrə fəaliyyətini göstərəcək. CryPTOHANDS özü necə işləyir? Smart kontrakt olduğuna görə əsasında əvvəlcədən yazılmış qayda ilə heç bir komissiya və pulların dondurulması olmadan birbaşa bizim Ethereum hesabımıza köçürmə edir. Gəlin birgə ardıcıl addımlarla tanış olaq. Burada bu bizim upline'ımız olur. Upline'dan 0.05 Ethereum dəyərində iştirak hüququ əldə edirik. Və smart kontraktda bizim Ethereum hesab nömrəmiz, unutmayın ki, bu Ethereum hesab nömrəsi Payer və yaxud hər hansı bir birjada olan hesab nömrəsi deyil, sırf Mazer Walletdə və yaxud Metamask'da olan ERC20 hesab nömrəsidir. Ona görə ki, smart kontrakt həmin blockchainə bağlı olan, Ethereum blockchainə bağlı olan hesab nömrələri ilə fəaliyyət göstərir. 0.05 Ethereum ödəniş edəndən sonra biz artıq birinci leveldə oluruq, birinci səviyyədə oluruq və alt səviyyəmizə 3 nəfər dəvət etmək hüququ əldə edirik. Bir nəfər gələndə 0.05 Ethereum bizə ödəyir və artıq balansımızda 0.5 Ethereum olur. İkinci nəfər gələndə hərəsi 0.05, toplamda 0.10 Ethereumumuz olur. Üçüncü adamı dəvət edəndən sonra artıq toplamda 0.15 Ethereumumuz olur, yatırdığımız 0.05 Ethereum'un müqabilində. Sonra biz öz upline 2 iştirakçımıza 0.15 Ethereum ödəyirik ki, ikinci leveli əldə edək. Hər levelin qiyməti digərinə nisbətdə 3 qat daha bahadır. Balansımızda hal-hazırda 0 Ethereum qalıb və bizim ikinci səviyyəmiz açılır. Ora hər iştirakçı, dəvət etdiyimiz, ilk səviyyədə dəvət etdiyimiz hər 3 iştirakçı, hərəsi 3 ədəd iştirakçı dəvət edir. Toplamda 9 nəfər olur. Onların hərəsi bizə 0.15 Ethereum ödəyir və biz toplamda 1.35 Ethereum qazanırıq. Sonra biz upline 3-ümüzə, 3-cü səviyyəli upline'a 0.45, yəni 0.15-in 3 qatını ödəməliyik. Toplamda təmiz qazancımız 0.9 Ethereum qalır bizdə və bizim 3-cü səviyyəmiz aşağıdan açılır. Həmin səviyyədə 27 nəfər bizə hərəsi 0.45 Ethereum ödəyir. Toplamda bizim qazancımız 13.05 Ethereum olur. Sonra biz upline 4-ümüzə 1.35 Ethereum ödəyirik. Bunlar hamısı xatırladım ki, bütün bu ödənişlər bizim təmiz qazancımızdan olur və hələ ödənişi edəndən sonra balansımızda təmiz 11.7 Ethereum qalır. Bu pullar bizim birbaşa Mazer Wallet və yaxud Metamask hesabımızda olur. Yəni, heç bir saytdan pul çəkməyə ehtiyac qalmır. Və bizim aşağıdan 4-cü səviyyəmiz aktiv olur. Burada bu səviyyədə 81 ədəd iştirakçı hərəsi bizə 1.35 Ethereum ödəyir. Toplamda 109.35 və bizim balansımız 120.75 Ethereum olur. Bu heç də az məbləğ deyil. Bundan sonra nə olur? Keçirik artıq 5-ci səviyyə. 5-ci səviyyəni kimdən alırıq? Öz upline 1-imizdən. Yenidən sistem qayıdır aşağı və upline 1-imizə 4.05 Ethereum ödəməklə öz 5-ci səviyyəmizi aktivləşdiririk. Bu zaman bizim aşağıdakı 1-ci səviyyəmiz hərəsi 4.05 bizə ödəyir. Toplam qazancımız 12.15 Ethereum olmaqla balansımızdakı, kassamızdakı pul 128.85 Ether olur. Bu bizim artıq təmiz qazancımızdır. Sonra biz upline 2-mizə 12.15 Ethereum ödəyirik ki, 6-cı level açılsın və 9 ədəd referal bizə hərəsi 12.15 Ethereum ödəsin. Toplamda 109.35 fikir verin, kassamızda artıq 226.7 Ethereum oldu. Biz upline 3-ümüzə bundan sonra 36.45 Ethereum ödəyirik ki, bizim 7-ci səviyyəmiz aktivləşsin və 27 nəfər bizim 3-cü səviyyəmizdən, aşağıdan 3-cü səviyyədə 27 nəfər hərəsi 36.45 Ethereum ödəsin ki, toplamda 984 Ethereum bizim balansımızda köçürülsün. Kassamızda artıq 1173 Ethereum var. Rəqəmlər inanılmaz dərəcədə böyük deyiləmi? Hələ bu son deyil. İndi son
upline 4-ümüzə 109.35 Ethereum ödəyəndən sonra bizim 8-ci səviyyəmiz açılır və 8-ci səviyyədən 81 nəfər bizə hərəsi 109.35 Ethereum ödəməklə fantastik rəqəm olan 8857 Ethereumu balansımıza köçürürlər və bizim yekun balansımız kassada da gördüyünüz kimi 9921 Ethereum təşkil edir. Bu isə hətta Ethereum qiymətini minimumdan götürsək 250 dollardan gəlin hesablayaq. 9921 Ethereum 250 dollardan olsa bir Ethereum toplamda edəcək 2.480.250 dollar. Rəqəmlər inanılmaz gəlir. Düzdür, lakin bunun 5%-ni belə qazansanız kifayət qədər böyük məbləğ olar. Bütün bu etapları keçəndən sonra siz soruşa bilərsiniz ki, bəs sonra nə olacaq? Sonra bu proyektin daha bir üstünlüyü var, daha bir funksiyası var. Repeat funksiyasıdır. Hər il aldığımız hər səviyyə 1 il fəaliyyət göstərir. Hər il bu prosesi təkrarlamaq olar və artıq bir dəfə topladığımız komandanı yenidən yığmağa ehtiyac qalmır. Yığılan komanda, misal üçün bizim komandamız daim 1 olacaq və həmin komanda ildən ilə bu prosesi təkrarlaya bilər və həmin məbləğləri, hələ həmin məbləğdən daha da artıq məbləğləri qazana bilər. İndi gəlin ən çox verilən suallardan bir neçəsini cavablandırım. Birinci sual odur ki, heç kəsi dəvət etməsəm qazana bilərəm, yəni sadəcə qeydiyyatdan keçim, ödəniş eləyim və gözləyim. Cavab odur ki, bəli, qazana bilərsiniz. Ona görə ki, perelif funksiyası var. Hər insanın alt səviyyəsinə cəmi 3 nəfər yığılır deyə artıq 4-cü nəfər dəvət edə bilməyən insanın şəbəkəsinə yazılır. Lakin soruşsaz ki, bu nə qədər vaxtda baş verəcək, bunu bilmək olmur. Ona görə ki, sıra ilə, smart kontraktın təyin etdiyi ardıcıl sıra ilə bu insanlar da olacaq. Yəni sizin üzərinizdə aktiv iştirakçı varsa, 100% vaxtı gələndə bir gündən, bir həftədən, bir aydan, 3 aydan sonra sizin də şəbəkənizə adam yazılacaq. Lakin biz bura pul qazanmağa gəlmişiksə, məqsədimiz pul qazanmaqdırsa, sadəcə qeydiyyatdan keçib gözləməkdən savayı heç olmasa 2-3 nəfər dostumuza da bu fürsəti təqdim eləyək və ki, həm siz, həm sizin dostlarınız qazana bilsin. Keçək ikinci suala. Komandadan kimsə yeni level almasa nə olacaq? Misal üçün siz kimsə dəvət elədiniz, ona 3 nəfərdən pul gəldi 0.15 Ethereum və o ikinci səviyyəni almır. Onda nə olur? Onda ya onun dəvət etdiyi insanlar, ya yuxarıdan ona privilev olan insanlar vaxtı gələcək. İkinci səviyyəni almaq istəyəndə həmin o ikinci səviyyəsini artırmayan insana yox, pul ondan yuxarı səviyyədə olan ikinci səviyyəni satan adama gedəcək. Ona görə bu sizə bir tərəfdən də sərf eləyər ki, sizin dəvət etdiyiniz hər hansı bir insan aktiv olmasın. Lakin vaxt cəhətdən bu sərfəli olmaya bilər. Ona görə də çalışan hər birimiz aktiv olaq. Komanda şəklində hərəkət eləsək, əldə etdiyimiz nəticə həm daha yüksək olacaq, həm də ki, məbləğlər daha böyük olacaq. Üçüncü sual, birdən kimsə saytı hak etdi və yaxud pullarımızı uğradılar, onda necə? Saytın bağlanmağının heç bir eybi yoxdur, ona görə ki, sayt sadəcə smart kontraktda olan informasiyanı özündə əks etdirir. Pullarımızı uğurlamağa gəldikdə isə pullarımız Ethereum hesabındadır. Ethereum hesabı da əgər hesab açan zaman şifrənizi, privat açarınızı və yaxud 12 məxfi sözünüzü etibarlı yerə yazmışsınızsa, heç kəs bu hesabı hak edə bilmir, indiyənə kimi hak edən olmayıb və sizin pullarınız təhlükəsiz yerdə saxlanılır. Pullar nə proyektin sahibindədir, nə də ki, smart kontraktdadır. Pullar sadəcə hər iştirakçının öz şəxsi Ethereum hesabında olur. İndi isə keçək videonun ən əsas hissəsinə, 8 həftəyə 100 Ethereum qazanmaq strategiyasına. Əslində, 100 Ethereum'da az məbləğ olmasa da, bu sizin təsəvvür edə biləcəyinizdən daha asandır. Həmin məqsədə çatmaq. Diqqət yetirməli olduğunuz məqam ondan ibarətdir ki, həftə ərzində hər iştirakçının öz ilk səviyyəsini, öz ilk levelini tamamlaması kifayətdir. Yəni, hərə cəmi 3 nəfər dəvət etsə, öz ilk səviyyəsini doldursa, vəssalam. Bir nəfər 7 gün ərzində, bir həftə ərzində cəmi 3 nəfər tapa bilmirsə, bu o deməkdir ki, bunun yeganə cavabı o ola bilər ki, yeganə səbəbi o ola bilər ki, həmin insan heç cəhd eləmədi, çalışmadı. Ona görə ki, bu fürsəti görən adam cəmi 8 həftəyə 100 Ethereum qazanmaq fürsətini 8 həftəyə, gəlin 100 Ethereum dollara da çevirək ki, daha aydın olsun. 250 dollardan yenə götürsək, 8 həftəyə 25.000 dollar qazanmaq istəməyən adam ya çalışmadı ki, kimisə dəvət eləsin, ya da ki, pul qazanmaq istəmir. Çünki elə insanlar var,
3 nəfəri, hətta 3 nəfərdən də çox adamı cəmi bir gün ərzində dəvət edir. Bu strategiyanın vacib bir incəliyi var. Hər yeni iştirakçı bu strategiya ilə qeydiyyatdan keçəndən sonra ilk həftə ərzində öz ilk xəttini doldurmalıdır. Yəni, qeydiyyatdan keçdi və həftə ərzində 3 nəfər dəvət elədi və salam. Əgər hamı, hər kəs bu strategiyayla hərəkət eləsə 8 həftədən sonra hərənin 100 Ethereumu olacaq. İndi gəlin bu strategiyayla rəqəmlərlə tanış olaq ki, sözlə deyilməyə başqa, rəqəmlə göz önündə olmağı tamam başqa. Misal üçün, 0-cı həftədə hələ siz sadəcə proyekt haqqında məlumat almışsınız və qoşulmamışsınız, hələ ödəniş etməmişsiniz. Balansınızda 0 Ethereum var və leveliniz 0-dır. 0.05 Ethereum ödəniş etdiniz, birinci səviyyəniz var və hələ 0-cı həftədə, hələ bir həftə keçməyib. Balansınız hələ də 0-dır. 3 nəfər dəvət etdiniz, birinci həftə başladı və hərə sizə 0.05 Ethereum ödədi, toplam balansınızda 0.15 Ethereum oldu. Ən vacib, bu strategiyanın ən vacib amili, ən vacib qaydası budur ki, hərə qeydiyyatdan keçəndən sonra ilk həftə ərzində cəmi 3 nəfər dəvət etsin. Bu əsas qaydanı yerinə yetirəndən sonra balansınızda 0.15 Ethereum olandan sonra özünüzə ikinci səviyyəni alırsınız. 0.15 Ethereum ödəyirsiniz və ikinci səviyyəyə keçirsiniz. İkinci həftə sizin dəvət etdiyiniz 3 nəfər, hərəsi 3 nəfər dəvət edir. Toplamda 9 nəfər toplanır və balansınız artmır. Üçüncü həftə ərzində 9 nəfər, hərəsi 3 nəfər dəvət edir, toplam 27 nəfər olur və bundan sonra 9 nəfər, hərəsi sizdən 0.15 Ethereum dəyərində ikinci səviyyəni alır və sizin balansınız 1.35 olur. 1.35 Ethereum. Və siz özünüzə üçüncü səviyyəni alırsınız. 0.45 Ethereum dəyərində. Balansınızda 0.9 Ethereum qalır. Dördüncü həftə gəlir. Dördüncü həftə 27 nəfər, hərəsi 3 nəfər dəvət edir və 81 nəfər olur. Beşinci həftə sizin dördüncü xəttiniz 81 nəfər, hərəsi 3 nəfər dəvət edir. Altıncı həftə sizin 5-ci səviyyəniz. Hərəsi 3 nəfər dəvət edəndən sonra 27 nəfər sizdən 3-cü leveli alır və sizin balansınızda 13.05 Ethereum olur. 7-ci həftə növbəti level özünə hərəsi 3 nəfər dəvət edir və ən əsas 8-ci həftə sizin 4-cü liniyanız 81 nəfərdən ibarət olan 4-cü liniyanız hərəsi sizdən 4-cü səviyyəni alır və sizin balansınıza 109.35 Ethereum gəlir, toplam balansınız 121.05 Ethereum təşkil edir. Bu qaydada bu strategiya ilə getsəniz, 7 günə cəmi 3 nəfər tapmağa çalışsanız, sizin qısa zaman ərzində 2 aydan da az müddət ərzində balansınıza 121 Ethereum toplana bilər. Bu proyektin üstünlüklərindən də gəlin qısaca olaraq danışaq. Birinci üstünlüyü ondan ibarətdir ki, ilk dəvətlə cəmi bir nəfəri dəvət etməklə mayanızı artıq çıxarmış olursunuz, 0.5 Ethereumu. İkinci üstünlüyü ondan ibarətdir ki, repeat xidməti var. Bir dəfə yığdığınız struktur, bir dəfə topladığınız komanda hər il sizə qazanc verəcək. Üçüncü üstünlüyü ondan ibarətdir ki, sayta bağlı deyil bu proyekt, saytın bağlanma problemi yoxdur. Dördüncü üstünlüyü ondan ibarətdir ki, hesabımızı hək etmək olmur, pullarımızı oğurlamaq olmur. Ona görə ki, Ethereum blockchainindədir. Əgər Ethereumda hesab açan zaman Miser Walletdə və yaxud Metamaskda və yaxud Trust Walletdə sizə verilən bütün şifrə, privat açar, məxfi sözlər və s. onları təhlükəsiz yerdə saxlayırsınızsa, heç bir proyektin sahibi və yaxud hacker sizin hesabınızdan pulları oğurlaya bilməyəcək. Və 5-ci üstünlük ondan ibarətdir ki, bütün qazandığınız pullar, bütün dövriyyədə olan, hərəkət edən pullar daim iştirakçıların şəxsi Ethereum hesablarında olur. Heç bir saytın admininin, heç bir smart kontraktın bu pullara çıxışı olmur. Bu qısa videoda hələlik bu qədər. Qazanmağa davam edirik. Bizim komandamıza üzv olmaq istəyənlər bilsin ki, perelivlər də olacaq. Yəni, siz ilk əvvəllər adam dəvət edə bilməsənizsə, vaxtı gələndə 1 həftədən, 2 həftədən, 1 aydan, 2 aydan sonra sizə də iştirakçılar gələ bilər. Lakin siz pasif olmayın, qeydiyyatdan keçirsinizsə, aktiv olun. İnsanları dəvət etməyə çalışın ki, həm siz, həm dostlarınız qazana bilsin. Gəlin, bu strategiya üzrə hərəkət etməyə başlayaq və birgə 8 həftədən sonra əl birliyi ilə nəticələrimizə baxaq. Bütün izləyənlərə təşəkkür edirəm, komandamıza təşəkkür edirəm, komandamızda iştirakçıların sayı artır. Birgə əl-ələ verib uğur qazanaq ki, bütün iştirakçıların maddi sıxıntıları ən qısa zamanda aradan qalır. Bu videoda unikal bir proyekt olan
CRYPTOHANDS haqqında danışacağıq. Gəlin, ilk öncə hal-hazırki gəlirimi göstərim 0.15 Ethereum. Bu proyektin daha ətraflı şərtləri, qaydaları haqqında videonu kanalda izləyə bilərsiniz. Mən isə bu videoda ikinci səviyyəni sizin qarşınızda alacağım. Birinci səviyyə bildiyiniz kimi cəmi 0.05 efirdir, bizim yeganə yatırımımızdır. Qalan pulları, qalan səviyyələrin ödənişlərini biz təmiz qazancdan ödəyəcəyik. Heç bir artıq əlavə pul cibimizdən xərclənməyəcək. İkinci səviyyədə artıq bizim gəlirimiz 1.35 Ethereum olacaq. Cəmi 9 nəfər referaldan. İkinci səviyyəyə keçmək üçün Publicity Urovin düyməsini basıram. İkinci səviyyəni almaq üçün bizə göndərməli olduğumuz smart kontraktın nömrəsini göstərir. Gəlin köçürməni Myzer Wallet vasitəsilə edək. Kopyalayıram hesab nömrəsini. Myzer Wallet saytına daxil oluram. Adres bölməsinə həmin kopyaladığım smart kontrakt nömrəsini daxil edirəm. Məbləğ bölməsinə 0.15 Ethereum daxil edirəm. Zborza transaksiya bölməsində edit düyməsini basıram. Və transaction speed regular qoyuram. Save düyməsini basıram. Limit qaza bölməsində isə 350.000 qaz qoyuram. Əməliyyatın daha sürətli keçməsi üçün transaction speed bölməsini regular yox, fast qoya bilərik. Fast qoyub save edək. Bu komissiya elə də çox fərq eləmir. $2.84 komissiya etkisi olacaq. 350.000 qazla birlikdə. Отправить transaksiya düyməsini basıram və təsdiqləyirəm. Pullar göndərildi. İndi Ethereum-un şəbəkəsi tərəfindən təsdiqlənəndən sonra bizim CRYPTOHANDS-dəki səviyyəmiz 1-dən 2-yə keçəcək. Və artıq ikinci səviyyədən hər referaldan 0.15 Ethereum qazana biləcəyik. Təsdiqləndi əməliyyat və ikinci səviyyəni görə bilərik. 364 gün ikinci səviyyədə qalıb, 362 gün birinci səviyyədə. Bu proyektdə qazanmağa davam edirik. Növbəti videolarda görüşənədək.